وَكَذَلِكَ جَعَلْنَاكُمْ أُمَّةً وَسَطًا لِتَكُونُوا شُهَدَاءَ عَلَى النَّاسِ وَيَكُونَ الرَّسُولُ عَلَيْكُمْ شَهِيدًا. بسم الله والحمد لله والصلاة والسلام على رسول الله. أما بعد, keçən dərsimizdə dəst namazın fərzlərində dayanmışdıq. Şeyx buyurur ki, dəst namazın 6 fərzi var. Birincisi, üzü yumaqdır. Üzü yumağa da daxildir. Arna, ağza və buruna su almaq üzə daxildir. Üzün həddi də həm uzunluqdan götürülür, həm də enindən. Uzunluqdan üzün həddi nədir? Yəni, başın tək tük bitən hissəsindən saqqalın çənəyə qədər olan yer, yəni saqqal olan qədər yerə üzdür. Çənəyə qədər olan yer uzunluqda, yəni başın tük bitən hissəsindən çənəyə qədər olan yer, yəni saqqal daxildir. Bütün çənə, burada ulğun var, sümük var. Ora qədər olan yer nədir? Saqqaldır. Sonra eninə isə bir qulaqdan o birisi qulağa qədər. İnşallah gələcək ki, qulaq üzə daxil deyil. Hədisdə də gəlib, qulaq başa daxildir. Deməli, bir qulaqdan o birisi enindən, üzün eni bir qulaqdan o birisi qulağa qədər. Uzunluğu isə başın tük bitən hissəsindən saqqala qədər, yəni çənəyə qədər olan tərəfi üzdür. Və sonra dirsəklərlə yanaşı, dirsəklərlə bir yerdə əlləri yumaqdır. Dəst namazın fərzlərindən biri. Və sonra bütün başa məs çəkməkdir, başın bütün hissəsinə və qulaqlar da başa daxildir. Və ondan sonra ayaqları topuqlarla bir yerdə yumaq və 5-ci əzaların arasında tərtiblə yumaq, tərtib etmək, bir də davamlı olmaq. Yəni, bir əzaların arasında davamlı olmaq, yəni aranı kəsməmək. Dəlil də buyurur ki, şeyx, Allah subhanəhu və tealənin bu sözüdür ki, Ya eyyuhəlləzinə əmənu izə qumtum ilə salət fəxsilu vücuhəkum və eydiyəkum iləl mərafiqi və msəhu bir rüusikum və ərcüləkum iləl kə'bəyn. Maidə surəsinin 6-cı ayəsində Allah Teala buyurur ki, Ey iman gətirənlər, namaza durmaq istədiyiniz zaman üzünüzü, əllərinizi dirsəklərlə bir yerdə yuyun. Başınıza məs çəkin və ayaqlarınızı da topuqlarınızla bir yerdə yuyun. Və namazda dəstnamazda tərtibə dəlil isə Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisidir ki, deyir ki, İbdəu bimə bədə Allahu bih. Yəni, Allahın başladığı şeylə siz də başlayın. Allahın başladığı şeydən başlayın. Və davamlılığa dəlil isə ayağını yuduğu zaman, dəstəmaz aldığı zaman ayağında bir parça parıldaq qalan sahabinin hədisidir ki, yəni ayağını yuyur, tam yumur, ayağında dirhəm qədər yer qalır, hansı ki ona su dəymir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunun ayağında bu bir parça yeri görəndə, dirhəm qədər parça yeri görəndə, hansı ki ona su dəyməyib, ona əmr edir ki, təzədən dəst namaz alsın. Və Şeyx Abdülmuhsin Abbad Hafizahullah buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dəst namazının sifəti, ümumiyyətlə dəst namazın sifəti Allah subhanəhu və teala'nın kitabında və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində açıq aydın varid olub. Allah subhanəhu və teala'nın kitabında Quran-ı Kərimdə Maidə surəsində varid olub, şeyxin zikr elədiyi dəlildə ki, Allah Teala deyir ki, Yə eyyuhəlləzinə əmənu izə qumtum ilə saləti fəxsilu vücuhəkum və eydiyəkum iləl mərafiq və msəxu bir rüusikum və ərcüləkum iləl kə'bəyn. Ey iman gətirənlər, namaza
kılmak istediğiniz zaman, namaza durmak istediğiniz zaman üzünüzü, ellerinizi dirseklerle bir yerde yuyun. Başınıza məhs edin və ayaqlarınızı da topuqlarla bir yerde yuyun. Maide suresinin 6-cı ayəsi. Yəni şeyh deyir ki, Allah'ın deməyi ki, İzə qumtum ilə saləti, yəni namaza durmaq istədiyiniz zaman və əgər sizin dəstəmazınız yoxsa, əgər təharətli dörsənsə, namaza durmaq istəyirsənsə, onda nə inirsən, dəstəmaz alsan. Yox, əgər dəstəmazın varsa, sənə namazdan ötürü dəstəmaz almaq, təzədən dəstəmaz almaq vacib deyil. Kimə? Vacibdir. O insanın ki dəstəmazı yoxdur, təharəti yoxdur, namaz qılmaq istədiyi zaman nə edir? Dəstəmaz alır. Necə ki Allah Taala deyir ki: "Fə izə qara'tel Qur'an fəstəiz billahi minəş-şeytanir racim." Quran oxuduğun zaman şeytandan Allah'a sığın. Yəni mənası odur ki, Quran oxumağı istədiyin zaman Allah'a sığınır. Amma Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsində isə dəstəmazın sifəti həm Peyğəmbər sallallahu aleyhi ve sellemin dilindən, həm də feilindən varid olub. Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmazı öz sünnəsində açıq aydın bəyan edib. Bundan da Humran Osman radiyallahu mövlası rəvayət edir ki, Osman radiyallahu anhu görür ki, Osman radiyallahu anhu dəstəmaz suyu gətizdirir və həmin sudan, qabdan əlinə tökür, əlini 3 dəfə yuyur. Sonra sağ əlini dəstəmaz suyuna salır, suya salır, sonra ağzına, burnuna su alıb fınxırır. Sonra üzünü 3 dəfə yuyur, sonra qolunu dirsəklərlə bir yerdə yuyur, sonra başına məs çəkir, sonra bütün ayağını 3 dəfə yuyur. Sonra deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin mənim bu dəstəmaz aldığım kimi dəstəmaz aldığını gördüm. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim mənim bu dəstəmazım kimi dəstəmaz alarsa, sonra 2 rükət namaz qılarsa və həmin o namazda özü ilə danışmazsa, Allah Taala onun keçmiş günahlarını bağışlayar. Yəni, bu da dəstəmazın nə idi? Fəzilətidir və dəstəmazdan sonra 2 rükətin fəzilətidir. Hədisi Buxari və Müslim rəvayət edir. Dəstəmazda əzaları 3 dəfə yumaq kamil dəstəmazdır. Kamil dəstəmaz nədir? Dəstəmazda əzaları 3 dəfə yumaq. 3 dəfədən artıq əzaları dəstəmazda 3 dəfədən artıq yumaq varid olmayıb, əksinə bu qadağan olub və bu həddi aşmaqdır. Yəni dəstəmazda ən çox əzaları neçə dəfə yumalsan, 3 dəfə yumalsan, artıq yumalı deyilsən. Amma yəni 3-dən az yuya bilərsən. Mən bəzi hədislərdə gəlib ki, 2 dəfə yuyardı. Bəzilərində gəlib ki, 1 dəfə. Elə əza olsun ki, onu 3 dəfə yuyasan, o birisi əzanı 2 dəfə yuyasan. Elə əza olsun ki, o 2 dəfə yursan, sonra o birisi əzanı 1 dəfə yursan. Yəni ən kamili, ən son həddi 3-dür. Yəni 3-dən ən aşağı həddi isə 1 dəfə yumaqdır. Yəni bütün dəstəmaz əzalarına su çatdırmaq nəyinlə şərti ilə. Deməli, Şeyx Rəhməhullah burada dedi ki, dəstəmazın fərzləri 6-dır. Birinci başlayır dəstəmazın fərzləri üzü yumaqdan. Niyə görə? Biz bilirik ki, dəstəmazda birinci əldən başlayırsan da, amma burada nəydən başladı? Üzdən. Niyə? Çünki əlləri yumaq dəstəmazın əvvəlində dəstəmazın fərzi deyil. Burada söhbət dəstəmazın fərzlərindən gedir. Ona görə də bəzi qardaşlar, yəni ona görə deyirəm ki, yəni çaşbaş qalmayasınız ki, birinci biz dəstəmaza başlayanda nə edirik? Osman radiyallahu anh nədir? Birinci əlin yudu 3 dəfə. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə dəstəmaz aldığını gördüm. Amma əlləri yumaq dəstəmazın fərzlərindən deyil. Burada söhbət dəstəmazın fərzlərindən gedir. Birincisi üzü yumaqdır. Üzün həddi də
Şeyhin dediği kimi başın tük biten hissəsindən saqqal biten yerə qədər, o da burada boğazda olan sümi hulqum var ora qədər, boğaz ora daxil deyil. Eninə də, enindən də bir qulaqdan o birisi qulağa qədər. Niyə görə? Çünki dəstəmazda qulaq məhs olunur, üzdən sayılmır ki, yuyulsun. Başdan sayılır. O ki qaldı saqqalı yumağa, saqqalın arasına su çatdırmaq barmaqla, bu vacib deyil. Üzü yuyanda bu sünnədir. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm gəlib saqqalın arasına barmaqlarla belə eləyirsən, dəstəmaz alanda içinə dibinə su çatdırırsan. Yəni saqqalı təxlil eləmək, su çatdırmaq içinə, arasına, dibinə. Yəni bu vacib deyil. Vacib olan odur ki, üzün üz olan hissəsini neynəmək? Üz olan hissəsini yumaq. Və eləcə də üz yumağa daxildir ağza və buruna su almaq. Yəni ağız və buruna su almaq üzə daxildir. Ağız və burun üzdən sayılır, içdən sayılmır. Yəni ona görə də əgər ağız və buruna su almağı tərk eləyərsənsə, dəstəmaz nə olur? Dəstəmaz batil olur. Ağız və buruna da su almağın keyfiyyəti odur ki, Səhih hədislərdə varid olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bir ovucdan həm ağzına, həm də burnuna su alardı belə. Bəzilərimiz var, birinci ağzına alır 3 dəfə, qarqara eləyir, sonra burnuna alır, fınxırır. Bu barədə hədis var, Əbu Davud zikr eləyir və bu hədis zəifdir, səhih deyil. Səhih hədis odur ki, ağızla buruna bir yerdə su alırsan. Əbu Davud, rahimullah, həmin hədisləri zikr eləyir, səhih hədisləri və sonra həmin o zəif hədisi zikr eləyir ki, zəifliyin bəyan etsin ki, yəni bu zəif hədis üzərində qurulub, zəif hədis üzərində də hökum qurulmur. Deməli, ağızla buruna su almaq, qarqara eləyib fırxırmaq nədir? Üzə daxildir. Necə ki, bu Osman radiyallahu anhının hədisində varid oldu. Birinci fərzi dəstəmazı nə idi? Üzü yumağı idi. Üzə yumağa da daxildir, ağza buruna su almaq və saqqalı da üzün hansı tərəfləri yumaq vacibdir, saqqalın aralarına dibinə su çatdırmaq vacibdir, vacib deyilmi? Bunu da zikr etdik. Dəstəmazın ikinci fərzi, yəni əlləri dirsəklərə qədər, yəni dirsəklərlə bir yerdə yumaqdır. O da barmaq uclarından, barmağın uclarından dirsəyə qədər və dirsəklərlə bir yerdə yuyursan, hətta qolunun başlanğıcı da nə olur? Daxil olur. Həm dirsəyin daxildir, həm də bu qolun, dirsəkdən bura qədər olan qolunun başlanğıcı da daxil olur. Çünki sən buranı yumağa başlamasan, dirsək girmir. Həm də ki, bu hədislərdə varid olub ki, Osman radiyallahu anhın başqa ləfsində ki, qolunun ətrafını da nə eləyərdi? Yuyardı. Yəni, başqa ləfsdə də gəlib ki, əlini yudu və dirsəyini keçdi qoluna qədər. Bu hədisə də Albani rahimullah səhih deyib. Yəni, deməli, dirsək nədir? Dirsək daxildir. Dirsək daxil olmaqdan ötürü də, yəni, dirsək yumalsan və hətta qolunu başlanğıcına qədər nədir? Satırsan. Deməli, Şeyx Rahimullah buyurur ki, əlləri yumaqda dəstəmazın öncəsində ki, biz birinci başlayanda ki, bismillah deyib əlləri yuyuruq və birinci. Sonra üzə başlayırıq yumağa. Bu birinci əlimizi yumaq sayılmır. Yəni ona görə də görsən ki, bəzi qardaşlar var, əllərin yuyurlar, sonra üzlərin yuyurlar, əllərini yumağa keçəndə dayıb barmaqların yumurlar. Başlayırlar qollarından başlamaq. Bu nədir? Bu zaman artıq dəstəmaz batildir. Niyə qardaşlar? Çünki dediyimiz kimi, yəni
birinci dəfə yuduğun, əli yumağın dəstəmazın fərzinə daxil deyil, müstəhəbdir. Yalnız şeyh deyir ki, yəni əli yumaq gecə yuxusundan oyanandan sonra vacibdir. Bu barədə də ixtilaf var, cümhurun rəyinə görə, yəni müstəhəbdir yuxudan oyandığın zaman əlləri yumaq. Çünki Peyğəmbər s.ə.v. deyir ki, sizdən biriniz oyandığı zaman əlini dəstəmaz suyuna salmamış, yəni üç dəfə yusun, çünki bilmir ki, əli harda gecəliyib. Yəni, ehtimal var ki, əli nəcasiyyətə batsın deyə. Amma vacib olan nədir? Əlləri yuyanda, yəni üzü yuyandan sonra əlləri yuyanda barmaqlarından başlayırsan. Əvvəlki yuyulmaq buna aid deyil. Barmaqlarından başlayırsan və dirsəyə qədər dirsəklə bir yerdə nə edirsən? Qolunu yuyursan. Dəstəmazın üçüncü fərzi başa məs etməkdir. Başa məs də bir dəfə gəlib, başın əvvəlindən başlayır, əllərinlə necə ki hədisdə gəlib, başlayır əvvəlindən çəkir axırına qədər, başın arxasına qədər, sonra təzədən qaytarır dala. Hədisdə belə rəvayət olub. Qadınız başını məs eləməyinə gəldikdə isə deyə bilərsiniz ki, ola bilsin ki, yəni qadının saçı uzundur. Başını necə məs eləyir? Bütün saçına qədər məs eləyir? Xeyr. Yəni qadın da eyni ilə başına məs çəkməsi, başının əvvəlindən axırına qədər aparır əlin, sonra qaytarır əvvəlinə qədər qalan saçına su vurmur. Yəni o dəstəmaza daxil deyil. Yəni başının özünə məs eləyir. Kifayət eləyir və ondan sonra, başdan sonra qulaqlara məs eləyir, qulaqlarına məs çəkir, əvvəlinə, yəni içinə və çölünə məs eləyir iki barmağı ilə və qulaqlar da başdan sayılır. Necə ki, hədisdə varid olub ki, əl-uznəni minəl-ras, qulaqlar başdandır, hədisə Şeyx Albani Həsən demişdir. Bir də bir şey diqqətinizə yetirim ki, bu ayədə keçən kəlmə ki var, وَمْسَهُ بِرُؤُسِكُمْ başınıza məs edin, o barədə alimlər ixtilaf ediblər. Bəziləri deyib ki, məzhəb alimlərindən burada bə hərfi bəzisinə dəlalət edir. Yəni, başınızın bəzi hissəsinə. Hətta bəziləri deyiblər ki, yarısına mı, yoxsa bir hissəsinə mi, hətta bəzilərdə bir dənə türkədə məs etsən, bəs eləyər. Bəzi alimlər də deyirlər ki, bə burada yapışmaqdan ötürü, yəni ki, əlinizlə başınıza məs eləyin. Amma biz hara qayıdırıq? Yəni, Peyğəmbər s.ə.v. hədislərinə qayıdırıq ki, artıq Peyğəmbər s.ə.v. ayəni nə eləyib? Həm sözü ilə, həm əməli ilə tətbiq eləyib və təfsir eləyib. Və Peyğəmbər s.ə.v. də Ərəb dilin ən gözəl bilən olub. Biz Peyğəmbər s.ə.v-in səhih sünnəsində görürük ki, Peyğəmbər s.ə.v necə dəstəmaz alıb? Bütün başa məs çəkib. Bütün başa məs çəkib. Bir hissəsinə başın nədir? Məs çəkməyib. Ona görə də Peyğəmbər s.ə.v-in dediyinə görə belə o insanlar ki, deyirlər ki, bu ayədə bə mülasaqadır. Yəni ki, əlinizlə başınıza məs çəkin. Başın bütün hissəsi daxildir, bir hissəsi deyil. Çünki bunu Peyğəmbər s.ə.v-in hədisləri bizə açıqlayır və bəyan eləyir. Və dəstəmazın dördüncü fərzi, qardaşlar, əyaqları topuqlarla bir yerdə yumaqdır. Diqqətli olun. Və əyaqları yuyuruq, topuqlar da əyaqları yumağa daxildir. Necə ki, dedik ki, yəni əlləri yumaqda dedik ki, dirsəklərlə bir yerdə yuyuruq ki, hətta qolun başlanacağına çatana qədər, eləcə də əyaqlar da topuqlarla bir yerdə yuyuruq. Topuqlar da bir yerdə nədir? Daxildir. Hər əyaqda da iki dənə topuq var. Və topuqdan da məqsəd əyaqın üzərində qabaran sümük deyil. Necə ki, bəzi yəni zəlalət firqələri bunu zənn edirlər ki, topuqdan məqsəd əyaqın üzərində qabaran sümük nədir? Və onun üstünə ancaq nə edirlər? Məs çəkirlər.
Ayağı yumaqda da fərz dəstəmazda ayağı yumaqdır. Məs eləmək deyil. Buna da Allah Subhanahu ve Taala'nın ayeti, sözü dəlildir ki, Allah Taala deyəndə ki, "Femsahu bi ru'usikum" başınıza məs edin "və ərculakum iləl kəbin" və sonra "və ərculakum" dedi. "Ərculakum" yəni fəthə ilə dedi, təsirli halında dedi. Təsirli halında dediyinə görə ayaqları məshə deyil, yumağa qayıdır. Necə ki, əvvəldə dedi ki, yəni namaza durduğunuz zaman üzünüzü yuyun, əllərinizi dirsəklərlə bir yerdə yuyun, başınıza məs çəkin və sonra ayaqlarınızı neyniyin? Yuyun. Hardan bildi? Çünki fəthə ilə gəlib, təsirli halında gəldiyinə görə. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin də sünnəti, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm bizə bəyan edib dəstəmazı necə almaq lazımdır, dəstəmazın sifəti, buna açıq aydın dəlildir. Və bu barədə də Quranın başqa qiraətində başqa ləfzlə, başqa cürə gəlib. Yəni bir qiraətdə gəlib ki, biz oxuduğumuz qiraətdə Hafs Asimdən gəlib ki, "Və ərculakum iləl kəbin" ayaqlarınızı yuyun. Və başqa rəvayətdə də gəlib ki, ayaqlarınıza məs çəkin. Və biz də bilirik ki, Quranda heç bir ziddiyyət yoxdur. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi də Quranı açıq aydın bəyan edir. Yaxşı, ayaqlarınıza məs edin necə başa düşürük? Ayələri cəm eləyəndə və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə fikir verəndə burada iki dənə məna var. Birinci, ayaqlarınızı yuyun, yəni ayaqlarınız yalın olduğu zaman, ayağınızda xoflar və yaxud corab olmadığınız zaman ayağınızı nə edirsiniz? Yuyursunuz. O ki, qaldı ayağınıza məs çəkin, yəni ayağınızda corab və xof olduğunuz zaman nə edin? Ayağınıza məs çəkin. Və biz də bunu hardan bildik? Peyğəmbər sallallahu əleyhi və səlləmin açıq aydın sünnəsindən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yalın ayağa məs çəkməyib. Nə də ki, sahabələri görəndə ki, əvvəlki hədisdə ki, zikr olundu, inşallah gələcək ki, kimsə ayağını yuyub və ayağında bir dırnaq boyda və yaxud bir dirhəm qədər su dəyməmiş yer qalıb, ona deyir ki, vay olsun cəhənnəmdə yanan ayaqlara. Vay olsun cəhənnəmdə yanan dabanlara. Peyğəmbər sallallahu əleyhi və səlləm yalın ayaqları yumağı əmr edib. O ki, qaldı ki, xoflar və yaxud corablar dəstəmaz aldıqdan sonra təharətlə geyinən, təharətdən sonra geyinən corablara onun məs ona aiddir. Və yaxud məsdən məqsəd ayaqlarınızı məs edin. Demir ki, yalnız ayağınızın bir hissəsini məs edin. Necə ki, bunlar ancaq ayaqlarının üzünü məs edirlər. Ayaqlarınızı məs edin. Necə ki, dedi ki, Allah Taala deyir ki, başınıza məs çəkin. Yəni, burada nə deyib? Başınızın bütün hissəsini məs edin. Əvvəlindən axıra qədər. Və eləcə də ayağınızı məs edin. Yəni, ayağınızı yüngül olaraq yuyun. Hikmət nədir ki, ayaqlarda yüngül olaraq yumaqdır? Çünki insan dəstəmaz alanda ən çox israf etdiyi su nəyə gedir? Ayağına gedir. Ola bilsin, əli yuyursan, üzü yuyursan, o qədər su israf eləmirsən. Amma ayağına gələndə, ayağında çox su israf elədiyinə görə Allah Taala deyir ki, "Və ərcilukum", ayağınıza məs edin. Yəni, hər tərəfini yüngül şəkildə yuyun. Və kim ki bu qiraətə etimad edirsə və yalnız ayağının üzünə məs çəkirsə, artıq o birisi qiraətəyə o birisi qiraəti tərk etmiş sayılar. Və hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi buna dəlalət eləyir. Həmin insanlar, həmin firqələr Quranın möhkəm ayələrini qoyub mütəşabih ayələrinə tabi olanlardır. Və onların bu məsələdə zəlalətə düşməsinə dəlil odur ki, onlar yalnız ayaqların üzünə məs çəkirlər və qiyamət günü təhcildən məhrum olurlar. Təhcil də nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "İnna ümməti yud'auna yawməl qiyaməti
gurra muhaccilina min atharil vudu. Mənim ümmətim qiyamət günü dəstəmaz izlərindən gur və muhaccəl olaraq çağrılacaqlar. Yəni gur və muhaccəl atın çəkilində olan ağa ağ tüklərə gur deyilir. Muhaccəl isə atın ayaqlarında olan ağa nə deyilir? Muhaccəl deyilir. Müslümanlar da niyə görə belə tanınacaqlar? Dəstəmaz izlərindən. Həmin o dəstəmaz yerləri seçiləcək ki, üzlərin yuduqlarına görə və ayaqların əllərin və ayaqların yuduqlarına görə dəstəmaz əzaları seçiləcək. Kim ki ayaqların yumağı tərk eləyir, onlar bu savabdan nə olur? Məhrum olurlar. Hədisi Buxari və Müslim rəvayət edib, Əbu Hüreyradan radiyallahu anhudan və eləcə də həmin insanlar özlərini Peyğəmbər sallallahu əleyhi və səlləmin hədəsinə ərz etmiş sayılırlar. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, vay olsun cəhənnəm odundan topuqların halına. Vay olsun cəhənnəm odundan topuqların halına. Hədisi Buxari və Müslim rəvayət edib Əbu Hüreyradan radiyallahu anhudan. O zaman ki görür ki, yəni biri ayağını yuyub, lakin ayağında dırnaq qədər və yaxud dirhəm qədər nöqtə var, ona nə olmayıb, su vırmayıb, ona bunu deyir. Dəstəmazın 5-ci fərzi isə dəstəmazda tərtibdir. Dəstəmaz əzalarını tərtiblə yumaq vacibdir. Ayədə gəldiyi kimi və Peyğəmbər sallallahu əleyhi və səlləmin fəlindən gəldiyi kimi, yəni birinci əllərini yuyub, sonra üzünü yumur. Yəni birinci başına məs edib, sonra əllərini yumur və belə. Yəni ayədə tərtib necə gəlibsə, eləncini eləyir. Birinci üzün yuyur, sonra əllərin yuyur, sonra başına məs edir və sonra nə edir? Və sonra ən axırda ayaqların yuyur. Amma o ki qaldı, birinci sağdan başlayıb, sonra solu yumağa gəldikdə isə, yəni birinci sağ əli yuyur və sonra səsi kəsin zəhmət olmasa orada. Səsləri bağlayın, mikrofonları bağlayın zəhmət olmasa. Yəni birinci sağ əli yuyur, sonra sol əli yuyur və yaxud birinci sağ ayağı yuyub, sonra sol ayağı yumağa gəldikdə isə, yəni kim birinci solu yuyub, sonra sağı yuyarsa, alimlərin icmasına görə onun dəstəmazı səhihdir. Lakin bu sünnənin, əfsəlin əksidir. Əfsəl odur ki, birinci sağı yuyasan, sonra solu yuyasan. Və kim ki birinci sol əlin yuyub, sonra sağ əlin yuyursa, bunun dəstəmazı səhihdir. Lakin nə edir bu insan? Əfsəlin əksini eləyir. Hafiz İbn Həcər Fətul Bəridə və eləcə də Nəvəvi buyurur ki, yəni şəriətin davamlı qaydalarından biri odur ki, hörmətli və bəzək şeylərdə sağla başlayasan. Bütün o işlər ki, orada hörmət var və bəzək var, onu sağla başlamaq, o işlərdə sağla başlamaq şəriətin davamlı qaydalarındandır, şəriətin usullarındandır. Onun əksi isə, yəni hörmətin və bəzəyin əksi isə, bunların əksi olan işlərdə isə solla başlayırsan. Və sonra deyir ki, alimlər icma ediblər ki, dəstəmazda sağla başlamaq sünnətdir. Və kim buna müxalif olarsa, həmin insan fəzilətə nail olmur. Lakin onun dəstəmazı tamamdır, səhihdir. Sonra İmam Nəvəvi İbn Qudamədən Muğnidə nəql edir ki, deyir ki, demişdir ki, və yaxud Hafiz İbn Həcər Fəthdə rəvayət edir ki, İbn Qudamədən deyir ki, "Lə nə'ləmu fi ədəmil vücubi xiləfən." Deyir ki, bunun vacib olmamasında ixtilaf bilmirik. İxtilaf olduğunu bilmirik. Yəni ki, bu vacib deyil. Bu ittifaqla bu əməl, yəni sağla başlamaq vacib deyil. Əslində nədir? Sünnədir. Sonra Şeyx Rahimullah tərtibə Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisindən dəlil gətirir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahın başladığı şeylə başlayın
Peygamber sallallahu aleyhi ve sellem bunu həc vaxtı Səfa və Mərvanın arasında səy etdiyi zaman deyir. Burada hədis əmir formasında gəlib və Nəsəinin bu Nəsəin sünnəsində gəlib, amma Müslimin səhihində isə xəbər babında gəlib hədis. O da Cəbir radiyallahu anh'ın uzun hədisidir. Peyğəmbər sallallahu aleyhi ve sellemin həccinin sifəti barəsində və gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Safa dağına yaxınlaşanda həcdə olanlar görüblər, biliblər və səy eləyiblər Safa ilə Mərvə arasında. Allah Teala onların həclərini qəbul eləsin. Həc və ümrə etməyənlərə də Allah Teala həc və ümrə nəsib eləsin etməyi. Peyğəmbər sallallahu aleyhi ve sellem Safa dağına yaxınlaşanda bu ayəni oxuyur. İnne Safa vel Mərvətə min şəairillah. Həqiqətən Safa və Mərvə Allahın ayinlərindəndir. Və sonra deyir ki, əbdəu bimə bədə Allahu bihi. Mən də Allahın başladığı şeydən başlayıram. Və Peyğəmbər sallallahu aleyhi ve sellem səy etməyə Safadan başlayır. Safanın üzərinə qalxır, hətta Kəbəni görənə qədər. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin deməsi ki, mən də Allahın başladığı şeydən başlayıram. Yəni Allah Taala ayəni zikr edəndə birinci Səfanı Səfa ilə Mərvanı zikr eləyəndə Səfanı Mərvadan qabaq zikr eləyir. Deyir ki, "İnne Səfa vel Mərvə." Həqiqətən Səfa və Mərvə. Və Allah da zikr etməkdə nəydən birinci başlayıbsa, mən də səydə ondan başlayıram. Yəni nəydən başlayıram? Səfadan başlayıram. Və eləcə də həmin ayədə də gördüyünüz kimi şeyxin gətirdiyi dəlildə, yəni Allah Taala bu ayədə nəyin zikr etməkdən başlayıbsa, biz də dəstəmaz alanda birinci ondan başlayırıq. Birinci üzdən, sonra əllər, sonra baş, sonra da nə? Ayaq. Altıncı fərzi dəstəmazda davamlı olmaqdır. Yəni əzaların arasında davamiyyətli olmaqdır. Əzanın məsələn birini yuyub, sonra buraxıb başqa şeylə məşğul olmur ki, bu əza quruyandan sonra o birisinə keçir. Yəni əgər insan misal üçün sağ əlini yuyursa, sonra məşğul olursa, gedir hansısa işinə görə, gəlib təzədən dəstəmazın davam eləmək istəyirsə, sal əli qutarıbsa, quruyubsa, artıq nə edir? Yəni bu dəstəmaz batıl olur, təzədən başlamalıdır. Yəni, amma yüngül olaraq kəsmək problem yoxdur. Məsəl üçün, dəstəmaz aldığın yerdə qapı döyülür, qapını açırsan və yaxud zəng gəlir, zəngə cavab verirsən, sonra tamam edirsən, burada problem yoxdur. Bu, davamlı olmağa da Ömər bin Xəttab radiyallahu anh'ın hədisi dəlildir. Radiyallahu anh buyurur ki, bir kişi dəstəmaz alır və ayağında dırnaq qədər yeri tərk edir, yumur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də bunu görür, deyir ki, qayıt, düzgün dəstəmaz al. Qayıdır və sonra namaz qılır. Və hədisi də Müslim rəvayət edib və eləcə də başqa hədisdə gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin səhabələrindən biri Peyğəmbər sallallahu aleyhi ve sellem görür ki, biri namaz qılır və ayağında dırnaq boyda, yəni parıldaq var və yaxud ayağının üzündə dirhəm boyda parıldaq var, hansı ki, ora su dəyməyib. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ona əmr edir ki, təzədən dəstəmaz alsın. Niyə görə, yəni dəlil hardan götürür burada bu iki hədisdə dəstəmazda ardıcıllıqda, yəni davamlı olmağın vacib olmasına dəlil nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem sahabini görəndə ki, ayağında dirhəm qədər yer var, hansı ki su dəyməyib, ona demir ki, get tək ayağı yu. Əksinə bütün təzədən dəstəmazı nə edir? Dəstəmazı təzədən qaytarmağını əmr eləyir. Əgər dəstəmazda davamlı olmaq vacib olmasaydı, bir tək elə həmin o ayağına su dəyməyən yerini Peyğəmbər sallallahu aleyhi ve sellem əmr eləyərdi ki, nə edəsin, yusun.
Ve bu dəstəmazların, dəstəmazın 6 fərzi idi ki, Şeyh Rahimullah zikr etdi və sonra dəstəmazda Bismillah deməyin hökmünü zikr eləyir və buyurur ki, dəstəmazda xatırladıqda Bismillah demək vacibdir. Dəstəmazın vaciblərindəndir. Dəstəmazın deməli 6 fərzi var və bir vacibi var. Vacib də nədir? Xatırladığın zaman Bismillah demək. Və bu da məsələdə rəylərdən biridir. Və İmam Əhməddən bir rivayətdir və bunu Həsən və İshaq da İshaqın da rəyidir. İkinci rəy isə Bismillah deməyin müstəhəb olmasıdır. Bu da cümhur alimlərin rəyidir və İmam Əhməddən olan digər bir rəvayətdir. Və artıq dəstəmazda, yəni Bismillah deməyə hədis varid olub. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "La vudu əlimən ləm yəzkur ismallahi əleyhi." Yəni Allahın kim ki dəstəmazda Allahın adını zikr eləmir, onun dəstəmazı yoxdur. Yəni dəstəmazdan üzərində Allahın ismini zikr etməyənin dəstəmazı yoxdur. Hədisi Əbu Davud rəvayət eləyib və qeyrilər rəvayət eləyib Əbu Hüreyrədən radiyallahu anhudan və Şeyx Albani də hədisə Həsən deyib və Şeyx Albani deyir ki, bu hədisi Hafizun Muziri və Asqalani Hafizun Muziri qüvvətləndirib, güclü hədis olduğunu deyib və eləcə də İbn Həcər Asqalani güclü hədis olduğunu deyib və eləcə də İbn-i Salah və İbn-i Kəsir və İraqi hədisə Həsən hədis deyib. Və Şeyx də gördüyümüz kimi burada xatırladıqda vacib olduğunu deyir. Və burada Şeyxin bu sözündə həm ehtiyat eləmək var və həm də ixtilafdan çıxmaq var. Yəni, çünki cümhur alimlər bunu vacib görmürlər. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin dəstəmazının sifətini zikr eləyən sahabələrdən də varid olub ki, Bismillah deməyi zikr eləməyiblər. Necə ki, Osman radiyallahu anhın hədisində. Lakin bu hədis də varid olub. Və ona görə də ən ehtiyatlı söz odur ki, yəni xatırladığın zaman dəstəmaz almamışdan qabaq, əgər xatırlayırsansə Bismillahı demirsənsə, dəstəmazın batildir. Yox, əgər yadından çıxıb dəstəmaz alanda Bismillah demək dəstəmaz almışsansa, onda dəstəmazın səhihdir və buraya götürməkdə həm rəylərin arasında cəm etmək var və həm də ehtiyat babındandır. Necə ki, Rahiməhullah namaza getməyin ədəbi kitabında deyir ki, yəni insan əgər gələrsə məscidə girir, görür ki, cəmaat imamla bir yerdə rüku ediblər. Bir dəfə təkbirətül ehram gətirib rükuya gedir, yoxsa həm təkbirətül ehram gətirir və həm də rükudan ötürü ayrıca ehram gətirir. Və deyir ki, tək-tək ehram təkbiri gətirmək, tək ehram təkbiri gətirmək rüku üçün də keçərlidir. Niyə görə? Çünki bu həm Zeyd bin Səbitin feylidir, həm də İbni Ömərin feylidir. Və sahabələrdən də bunlara müxalif olan bilinmir. Və amma deyir, ikisini də birdən eləmək daha əfsəldir. Niyə görə? Xilafdan çıxmaqdan ötürü, ixtilafdan çıxmaqdan ötürü o şəxslər ki, bunu vacib görürlər. Beləcə, bugünlük dərsimiz inşallah bitir. Allah subhanahu wa ta'ala-dan istəyirəm ki, bizi eşidib faydalanlardan etsin. Allah Taala bizə haqqı haqq kimi göstərib, ona tabi olanlardan batil də batil kimi göstərib, ondan uzaqlaşan qullarından etsin.